Rava Music Label'i altında çıxış edən Andro adlı müğənninin İrəvandakı konsert proqramı ləğv edilib. Global Info az xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Bildirilib ki, buna səbəb sosial şəbəkənin erməni segmentindəki kəskin reaksiyalar olub. Rava Music şirkətinin təsisi Azərbaycanlı Elman Zeynalov olduğu üçün bir çox erməni konsertə qarşı çıxıb. Nəticədə tədbir baş tutmayıb. Qeyd edək ki, ermənilər söz gedən musiqi şirkətinə məlum səbəbdən daha əvvəldə etiraz etmişdilər. Bu, Ermənistanda hökm sürən Azərbaycanofobiyanın nümunələrindən sadəcə biridir.